Asim, ne vaxtan plan izləyirsən? Demək olar ki, bunda bir şey eşitlə başlayanda mən bu mövzuyu həvəslə izləyirəm. Səmimi etiraf elə, aparıcı kimi ən çox kimi izləyirsən? Mən hər birinizi çox istəyirəm, hər birinizi çox yaxşı aparıcı olabilirsiniz, amma ən çox neymətliyirəm. Çox sağ ol. Hillər, bugün sənə özünü tanıtmağa şans yaradım. Nə ilə yadda qalmaq istəyirsən? Əlbəttə ki, öz ifamla Cahangir Cahangirovun anı mağası ifasını yadda qalmaq istəyirəm. Müsabiqələrdə də iştirak etmişdim. İstəyirəm bunlar haqqında sizə danışım. Bu diplom mən 2017-ci ilin aprel ayında Türkiyəyə gedərkən 23 Nisan Çocuklar Günü festivalında iştirak etdim və bunu oradan qazandım. Bu il İtaliya mərkəzində Tesinat Bakok
müsabiqəsində iştirak etdim və ikinci yerə layiq görüldüm. Burada isə 2017-ci ilin dekabr ayında Qara Qaliyevada World Harmonia Musiqi festivalında iştirak etdim. Diplomatda təltif olundum. Bunu isə həm 2017-ci ildə iyun ayında Gürcüstan Kobliç şəhərində dəvət aldım. Orada keçirilən müsabiqədə birinci qızıl medal Azərbaycan layiq görüldü və mən qızıl medal və diplomla təltif oldum. Əhsən sənə. Bunu isə mən 2016-cı ildə keçirilən Qara Qaliyevada 3-cü Respublika İlmi İfasının müsabiqəsində iştirak etdim və 3-cü yer laureatına layiq görüldüm. Təbii ki, sağ ol. Aferin sana. Bir mənət xoşlayırsan hər şeyi işitməyə. Asim isə həqiqətən istedadlı. Əlbəttə ki, Asim istedadlıdır. Amma bu qədər diplomu başqa arada təqdim edəmlər. Odur ki, pillərin dərslərini heç vaxt unutma. Asim, səni yenə də pillərdə gözləyirik. Uğurların bal alsan. Çox sağ ol.